23 fevral tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi, Bakı şəhərinin Xətai, Səbai, Nərimanov, Nizami rayonları, Gəncə və Sumqayıt şəhərlərinin ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə olunmuş məlumatlara əsasən, Bakı şəhərinin Səbai rayonunda qaz qarışıqlarından azot 4 oksidin orta sutkalıq yol verilən qatılıq xətti 3 dəfə normadan yüksək olmuş, Sumqayıt şəhərində günün bəzi vaxtlarında normadan 2 dəfə yüksək, Gəncə şəhərində isə orta sutkalıq qatılığı normadan 1,2 dəfə yüksək qeydə alınmışdır. 4 fevral səhər saatları üçün avtomatik stansiyalardan əldə olunmuş məlumatlara əsasən Bakı, Gəncə və Sumqayıt şəhərlərində təyin olunan hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilib. Meteoroloji şəraitlə əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi müşahidə olunacağı ehtimal olunur.